Yin patkiratsumov yes asnem im banatsere. Haye aven lave turki shumdin. Günlərdir ki, Ermənistanın baş naziri Nikol Paşinyan başda olmaqla ölkənin bir çox siyasətçiləri ciddi müzakirələrə səbəb olacaq açıqlamalar verirlər. Dünən isə bu cür açıqlamalardan birini Ermənistan Xristiyan Demokrat Partiyasının lideri Levon Şirinyan verib. Partiya sədri televiziyaya verdiyi müsahibə zamanı bu fikri səsləndirib. Mənim dəyərləndirməm budur ki, ermənilərin rusların əlaltısı olmaqdansa, türklərin köpəyi olması daha yaxşıdır. Bu açıqlamadan sonra Ermənistanda olan Rusiya tərəfdarları partiya sədrini xain adlandırıblar. Nəhəzərnəyə qorxanələr Rusastan tədəcür.